Salam aleyküm, tula bərəkət. Qardaş soruşur ki, mehir kimi qızıl əşyaları yazdırmışıq nikah müqaviləsində. Və deyir ki, indi boşanmışıq, onlar mehir kimi qalır, əlavə nəsə verməliyəm. Xeyr, əlavə ehtiyac yoxdur. Verdiyim mehir qalır qızda. Vəssalam. Ondan sonra daha başqa şey verməyə ehtiyac yoxdur. Allahumma illa ki, hamilədirsə və yox, süt verirsə, o müddətcə onun qalmağı, müalicəsi, həkimi, yeməyi hamısı kişinin boynundadır. Allah halim. Soruşur ki, bibi heybətin yanındayım, namazın vaxtı girib, onda girim orada namazı qılım. Namaz qılmaq vaxtı giribsə, əgər çıxmağına az qalıbsa, məğrib namazı kimi və s. Çöldə bir yerdə bir şey sərqir, yoxsa lap asfaltın üstündə qıl, torpaqda qıl, qumda qıl. Əziyyət çəksən belə, amma qəbir olan yerdə namaz qılmaq olmaz. Salamun aleyküm, tula bərəkət. Qardaş soruşur ki, bir hər hansı bir qardaşımız hər hansı bir məsələdə xata edərsə, ona dərhal xavaric, bidətçi və s. bu kimi hökmlər vermək doğrudurmu? Yəni, bu sələfin mən həzinlənim. Yoxsa qardaşı çağırıb xataların şübhəsini ona bəyan etmək lazımdır. Ümumiyyətlə, qardaşlar, bidətçiyə, hər hansı bir bidətə, daha doğrusu, hər hansı bir bidətə düşən adama dərhal bidətçi demək olmaz. Hər hansı bir küfrə düşən adama dərhal kafir demək olmaz. Hər hansı bir fıska, günaha düşən adama da dərhal fasik demək olmaz. Ona görə Şeyx İslam İbn Teymiyyə deyir ki, hər küfrə düşən dərhal kafir olmur. Və yaxud da hər küfrə düşən kafir deyil, hər fıska düşən fasik deyil, hər bidətə düşən bidətçi deyil. Bir, ikincisi, bunlar üçü də içtihadi bir məsələdir. Ola bilsin, içtihad bir alim edib onu təkbir etsin, təfsik etsin, təbdi etsin, başqa bir alim isə deyil. Üçüncüsü, sən, mən bu içtihadın əhli deyilik zaten. Yəni, biz onun əhli deyil, onun elmdə rasix olan, elmdə mütəməkkin adam deməlidir. Ələxüsusda xata edən adama heç vaxt deməyən olmaz belə, illa ki, onun xatası ona bəyan olmadıqca. Gözəl bir şəkildə şübhələri qalxmadıqca. Amma o ki, qaldı salamı kəsmək. Qardaşlar, bu yanlış bir fikirdir yayılıb qardaşlar arasında. Yəni, bidətçi ilə salamı kəsmək vacib deyil. Yəni, elə bilmir ki, hər bidətçi ilə dərhal salam kəsdir. Və salamı kəsmək də tək bidətçiyə deyil. Hər hansı bir günaha düşən, fıska düşən, zərarətə düşən adamla salamı kəsmək icazəli deyil, əgər oradan maslaha varsa. Yəni ki, o adamın salam kəsilənin və salam kəsənlərin burada xeyri, mənfəəti əldə olunacaqsa, yəni ki, o adamı islah edəcəksə, yoxsa salamı kəsməni o daha da azğınlaşdıracaqsa, o vaxt salamı kəsmirsən. Və ələ xüsus da o belə ziyanlı, yolxuducu bir bidətçi deyilsə, ona salamı kəsmək ümumiyyətlə düzgün deyil. Həmçinin bu zamana, məkana da uyğun olaraq tətbiq olunur. Baxın, İbn-i Teymiyyə Rahimeullah deyir ki, Basrada qədərlər tərk olunsaydı, sünnət və əsər əldən gedərdi. Yəni, bu şəkildə olmalıdır. Nə deyək İbn-i Teymiyyə deyək ki, yumşaqdır, mumeyidir. İbn-i Baz Rahimeullah deyir ki, indiki zaman deyil, cərh eləmək, tərk eləmək zamanəsi deyildir. İndi deyil, rəhmət, şəfqət göstərmək, öyrətmək deyil zamanəsidir. Salam, rahmetullah. Qardaş soruşur ki, çox qəribə sualdır doğrudan da. Qardaş soruşur ki, bir insanı rüqyə eləyirsən, sağalır. Ona savab varmı? Əlbəttə ki, var. Və deyir ki, musallat olan cin İslamı qəbul elədi. Bunu heç kim bilə bilməz qəbul elədi. Yoxsa yox, bu qeybi şeydir. Belə şeylərə heç vaxt da inanmayın. Yəni, daha doğrusu, belə şey qəti qərar verməyin ki, filan kəsin cin İslamı qəbul elədi və yaxud da filan kəsin cini buddistliyi qəbul elədi. Belə şey yoxdur. Yəni ki, var amma ki, hökm vermək yoxdur mütləqən. Çünki bu qeybi şeydir. Yanımızda 40 il topuq-topuqa namaz qılan adama hökm vermək olmur. Gəl gör ki, cin olsun. Yalancı, qeybdə olan bir cin olsun. Amma ki, o ki, qaldı ki, sonra həmin o müsallat olan adam başqa günahlar eləyərsə sağalandan sonra eləyənə günah var yoxsa? Əlbəttə ki, yoxdur. Bu, boynundan düşən elədi, xəstəliyi müalicə elədi Allahın izni ilə. Sonra bunu eləyəcəksə, onlar Rəbbi arasındadır. Salam Allah. Qardaş soruşur ki, nişanlısı ilə 3 ay qalacaq, belə nişan kəstirib, kəbin kəstirib 3 ay nişanına qalmaq istəyirlər, bu icazəlidir. Qadın haqları onun boynunda olub filan. Ümumiyyətlə, nişan, qardaşlar, iki məfhumu var. Bizim urfda olan nişan, hansı ki, bu əslində zəvacdır, evliliyidir. Biri var ki, şəriətdə olan nişan, bu da nədir, bir oğlan bir qızı gözaltı eləməsi, onu nişanlaması. Yəni ki, deyir ki, bu mənimdir. Belə də maraqlanırlar onun barədə, onu evlənməyə çalışır. Şəriətdə nişanlı budur. Amma belə olduğu halda kəbin kəsilsə artıq onun zövcəsidir. Sadəcə urfa görə yaxınlaşmaq olmaz, ta ki, toy gecəsi olmadıqca. Çünki bunun başqa fəsadları ola bilir. Sonra görsən, yaxınlıq olur, boşanmaq ola bilər, artıq qızın bakirəliyi gedir, yaxud da oğlan dünyasını dəyişə bilər, hansı ki, bu şeylər baş verib amısı.
Yəni qız üçün böyük təsirli bir hadisədir də bu. Ona görə olmaz belə. Nişanlansalar da gözləsinlər toya gedir. Amma belə hə nişanlı olub belə qalsınlar kəbinlə telefonla danışsınlar falan. İnşallah ki bu icazəlidir. Qardaşın sualı uzundur, təkrar eləməyə ehtiyac yoxdur. Cavabdan inşallah sual da aydın olacaq. Qardaşlar, bu dəfələrlə deyilib, böyük alimlər tərəfindən, qədim alimlər tərəfindən iqrar olunmuş bir məsələdir ki, istər böyük şirk, istər kiçik şirk, dərhal təkfir olunur. Ta ki, şərtlər ortaya qoyulub, maneələr qalxmadıqca. Peyğəmbər sallallahu əleyhi və səlləm dövründə, sahabələrin dövründə, tabiinlərin dövründə böyük şirkət düşən insanlar olub, dərhal təkfir olmayıblar. Əksinə onlara bəyan olub, hüccət qaldırılıb. Və onlara bəyan olandan sonra da onlara deyilməyib ki, gedin İslamı qəbul edin, gedin qusul alın, gedin nə bilim, təzədən İslama girin. Bunlar hamısı göstərir ki, onlar yenə də İslam dairəsində qalıblar bilmədiklərinə görə. Həmçinin qardaş da təkfir eləmək də bizim işimiz deyil. Təkfir eləmək elmdə rasix olan, elmdə mütəmkkin olan alimlərin işidir, onların vəzifəsidir. Müsəlman belə şeyə girişməməlidir. Əgər ki, madəm ki, o insana hələ də höccət qalxmayıb və buna kafir deməyə heç kimin ixtiyarı yoxdur və desə günah qazanır. Onun haqqına girmiş olur. Əgər o insan həqiqətən də cahiliyyət ona üzr sayılarsa Allah dərgahında, o kafir sayılmazsa küfür onun özünə qayıdır. Çünki qadın doğumdan təmizlənmə müddətində namazlarını qıla bilər. Yəni nə qədər nifas qanı gəldisə olmaz. Nifas qanı kəsildisə artıq başlayır namazı qılmağa. Amma qəza eləmir də keçən namazları. Orucun qəza eləyir əgər Ramazan ayı idisə. Amma 40 gündən qabaq da təmizlənə bilər də. Başlayır, amma 40 gündən sonraya keçsə artıq o xroniki qan axımadır. Bulaşan yerləri təmizləyib namazını qılır. Orucunu da tutur. Salamun rahmetullahi ve berekatuhu. Kardeş soruşur ki, benim valideynlerime karşı olan hakkım, soruşur ki, beni uşaqlıqdan oğulluğa götürüb. Soruşur ki, benim valideynlerime karşı olan hakkım doğma ana atamadır, yoksa beni götürüb saxlayan ana ataya. En birinci doğma atayanaya, sonra ise bunlara. Çünkü bunların da hakkı var üzerinde. Hem qohumluq, hem de sana kefil durmak. Bir de saxlayan anası istəmir ki, doğma ana bacı, qardaşı ilə münasibət, ünsiyyət qursun. Bu da olmaz, qadağandır. Fərəqat nəhi eləmək. İlla ki, orada şəri səbəb olarsın. Qardaş demək, ona itaat etmək. Xeyr, bu aslidə itaət yoxdur. Qardaş soruşur ki, mən açıq aşkar biləm ki, bu insanlara böyük şəriklər qoşur, böyük şirkdə bulunur. Bunun kəsdiyin yemək olar. Ümumiyyətlə, qardaşlar, belə halda, madem ki ona hüccət qalxmayıbsa, madem ki ona hüccət qalxmayıbsa, kafir hökmü verilmir. Kafir hökmü verilməyibsə, ona müsəlman müamələsi aparılır. Amma yox, indi kimsə ehtiyat yönündən istəyirsə ki, getsin başqa bir qardaş kəsir, ondan alsın, yesin, o daha yaxşı. Amma konkret demək olmaz ki, hüccət qalxmamış adama onun kəsdiyi haramdır. Aleykum selam ve rahmetullahi ve berekatuhu. Kardeş soruşur ki, Kehf suresinin cümle gününe vakti kim okumalılar? Mağrib namazına gider, mağribin azanına gider veya gün batına gider okumalılar. Aleykümselam ve rahmetullahi ve berekatuhu. Kardeş soruşur ki, bəzisi mənə belə bir şey başa salıb. Görünür doğrudur mu yoksa yok. Deyir ki, insanlara Vahabi demək küfürdür. Çünkü insanı atasına nispət edib deyirlər. Vahab da Allah'ın adıdır. Eğer Vahabi değilse demek Allah'ın oğlu demek kimi bir iftira yakılır Allah'a. Bu da küfürdür. Bu doğrudur mu? Elbette ki doğru değil kardeşler. Onu deyen hansı bunu gəst eləyir? Hiç kim bunu gəst eləmir. Hatta yani birden ki yok gəst şart değil, bəs əməl eləyir. Hatta əməl belə değil kardeşler. Bu ne şəriətlə belə doğru izah deyil, ne de insanların urfuyla, adetiyle doğru değil. Aydındır. Vahab birincisi Allah subhanahu ta'ala adı olsa belə orada söhbət Abdülvahab'dan gedir. Vahab'ın qulundan. Aydındır. İnsan adı ilə bağlıdır bu söhbət. İnsan adı ilə bağlıdır bu söhbət. Ona görə çox bu yani saxta və batil bir izahdır və ola bilsin kimsə buna belki de Allahu alem ola bilsin təkfir eləmək için çəm axtaran insanlardandır. Düzün Allah bilir. Aleykümselam ve rahmetullah. Qardaş soruşur ki, sübh namazını qılıb yatmaq barədə sünnədə bir şey məkruh gəlibmi? Əsər var, İbn-i Məsuddandır, radiyallahu anhu, hansı ki, İmam Müslim rivayət edir Səhih əsərində ki, onun yanına gəlirlər,
və sübhdən sonra oturmuşdu və danış onları qəbul eləyir. Qəbul eləyir. Deyirlər ki, deyirlər ki, niyə girmirsiniz içəri? Deyirlər ki, biz elə bildik sənin ailən yatıb. O da deyir ki, siz mənim ailəmi qafillərdən mi sayırsınız? Söhbət sübh namazından sonra gedir. Demək, hədislər nə görür ki, sübh namazından sonra yatmaq qafillərin əməllərindən deyir. Allah Allah hamımızı isra eləsin. Və həmçinin oturur, sonralar qəbul eləyəndən sonra oturur və onlarla danışmır. Ta ki, gün çıxana qədər zikirləri eləyir, ondan sonra gün çıxandan sonra onları danışdırır. Alimlər bu hədisə istinadən deyirlər ki, sübhdən sonra danışmaq və sübhdən sonra yatmaq məkruhdur. Düzün Allah bilir. Aleyküm səlam və rəhmətullah. Qardaş soruşur ki, qəbirsanlıqda olan kolu kosu təmizləmək olar, hansı ki, qəbirlərin üstünü örtür və s. Bəli, orada bir şey yoxdur. O da müsəlman qəbirlərinə olan ehtiramlandır. Təmizləmək olar. Sonra qardaş ikinci sualda buyurur ki, əgər qadınla görüşərsə bir insan, dəstəmazı pozulur mu? Naməhrəm qadınsa haramdır əl görüşmək. Lakin əgər görüşərsə, günaha batır, lakin dəstəmazı pozulmur. Çünki dəlil yoxdur ki, naməhrəm qadına toxunmaq dəstəmazı pozur. Düzün Allah bilir. Aleykum əssəlam və rəhmətullahi və bərəkət. Qardaş soruşur ki, bir nəfər cahil insandan, elə bil, nəyisə istəyirsən, Allahdan qeyrisini desir ki, məndə yoxdur. Onun andı ilə razılaşmaq olar. Ya onu təsdiqləyirsən, o başqa şeydir. Yəni ki, ona inanırsan, başqa şeydir. Andını təsdiqləmək başqa şeydir. Hadi, andını təsdiqləmə, imkan varsa lap nəsihət elə, tövsiyə elə, çəkindir. Çünki yaxşılığı əmr edib, pisliyindən çəkindirmək vacibdir. Ələ xüsusda əgər belə mövzuda, tohid məsələsində. Ona görə çəkindir. Əgər imkan varsa, eləyə biləsənsə çəkindir. Yo, əks halda isə sənin durub susmağın o demək deyil, onun andı ilə razılaşdın. Sən onu təsdiq eləyirsən. Yəni, onun andını sən heçsən sayırsan. Heçsən bir and içdi, içmədi. Sadəcə inandın sözünə. İstəsən də razılaşmaya bilərsən. Düzün Allah bilir. Aleyküm əssəlam və rəhmətullah. Qardaş soruşur ki, bir nəfər dünyasını dəyişib, iki qız, bir oğlan tərk edib və 200 minə yaxın mirası var. Onlar necə bölünməlidir? Oğlana qızın iki qatı düşür. Oğlana qızın iki qatı düşür. Lakin bunu indi belə bölmək mümkün deyil. Bilinmir mal nə qədədir. Ola bilsin, başqa mirası haqlı olan insanlar da var orada, zövcəsi və s. kimi. Aydındır. Əgər yox, həqiqətən də belə bir iş baş veribsə, o zaman mənimlə şəxsi də əlaqə saxlayın və tam ailə üzvlərinin sayın və kişidən, qadından ibarət olmasın deyin və mən də bölüm və deyim ki, kimə nə qədər düşür. Düzün Allah bilir. Aleyküm əssəlam və rəhmətullahi və bərəkət. Qardaş soruşur ki, biz xarici ölkədə yaşayırıq və orada illik fond açılıb, illik ora pul köçürülür ki, kim dünyasını dəyişsə, onun cənazəsini vətəninə çatdırılsın deyə o fonda pul köçürülür. Bu icazəlidir, yoxsa xeyir? Xeyir, əslində insan harada ölsə, orada da bastırır balıdır. Bu birinci məsələ. İkinci də odur ki, insan bilmir harada öləcək. Allah təala buyurur ki, وَمَا تَدْرِي نَفْسٌ مَزَا تَكْسِبُ غَدًا. Heç bir nəfs bilmir ki, sabah onun başına nə gələcək. وَمَا تَدْرِي نَفْسٌ بِأَيِّ أَرْضٍ تَمُوتُ. Və eləcə də heç bir nəfs bilmir ki, o hansı torpaqlarda öləcəkdir. Düzün Allah bilir. Aleyküm əssəlam və rəhmətullah. Qardaş münafiqlər barədə soruşur və buyurur ki, onların bəzi sifətləri varid olmuşdur. Quranda və ya sünnədə. Lakin onlar lə iləh illallah deyirlər. Bu lə iləh illallah kəlməsi onların cəhənnəmə düşməsinə mani olmayacaqdırmı? Xeyr, o lə iləh illallahın onlara faydası odur ki, bu dünyada. Onlar lə iləh illallah kəlməsini deməklə bu dünyada qanların, malların və namusların zimmət altına salırlar, İslam zimmətinə salırlar. Aydındır. Lakin axirətdə isə bu kəlmənin onlara heç bir faydası yoxdur. Çünki nəyə görə onlar bunu sadəcə dillə demişlər. Və Rasul sallallahu aleyhi və sələm buyurur ki, kim lə iləh illallahı səmimi qəlbdən deyərsə cənnətə girər. Yox, kim əgər lə iləh illallahı yalandan deyərsə, o kəs bu dünyada məndən canın, malın və ırdın qorumuş olur. Düzün Allah bilir. Aleyküm əssəlam və rəhmətullah. Qardaşlar, çox ki, saqqalıma xına qoymaq istəyirəm. Olarmı? Olarsa hansı həddə olar? Xına varidə elmi əhli ixtilaf eləyib, çünki hədislər cürbəcür varid olub və zahiri ziddiyyət təşkil eləyir. Lakin alimlər, əsas da Şeyx İslam İbn Teymiyyə bu barədə dedi ki, o yerdəki insanların adətlərindən də, örfündəndir, orada xına qoymaq müstəhəbdir. O yerdəki insanların adətindən, örfündən deyil, o yerdə məkruhdur. Və o ki, qaldı ki, başqa bir şərtlərdə odur ki, qara olmasın. İstənilən rəngdən Rasul sallallahu əleyhi və səlləm buyurur ki, qoyun qaradan çəkinərək. Düzün Allah bilir. Aleyküm əssəlam və rəhmətullah. Qardaş soruşur hədisin isnadı barədəki Rasul sallallahu aleyhi və səlləm buyurur ki, xəstəliklərinizi sədəqə ilə müalicə edin. Xəstəliklərinizi. Həmçinin hədis var ki, müsibətləri sədəqə ilə dəf edin.
bəlaları, müsibətləri sədaqə ilə dəf edin. Bəli, hədis səhihdir. Hədis səhih, müsibətləri xatırlayıram, hədis səhihdir. Lakin xəstəliyi tam xatırlamıram. Ancaq var müsibətləri, Şeyx Albani silsilə sahihdə səhihləşdirib və yaxud həsənləşdirib bu hədisi. Müsibətlər dedikdə də xəstəliklər də onun içində gedir. Qaldı ki, necə olmalıdır, hansı niyyətlə olmalıdır və hansı xəstəliklər olmalıdır. Hər hansı bir xəstəlik oradan istisna olmadığına görə diri şamil olaraq bütün xəstəliklərə aiddir. Aydındır? Yəni, sədəqəni verirsən, o demək deyil ki, yəni sən sədəqə verirsən, şəfa olursan. Yəni, o deməkdir ki, sən sədəqə verməklə Allah Taala sənə şəfa verə bilər bu əməlin səbəbi ilə. Şəfa verir bu əməlin səbəbi ilə. Necə ki, qohumluq əlaqələrini birləşdirmək ömrü uzadır və ruzini artırmağına səbəbdir. Və eləcə də bu, düzün Allah bilir. Yəni, sədəqəyi yenə sən sədəqə niyyəti ilə verirsən ki, Allah rizasına kasıbları doğurtmaq üçün. Lakin bu, Allah dərgahında səbəb olur sənin xəstəliklərinin sağalmasına və yaxud da ümumiyyətlə müsibətlərin dəf olmasına, düzün Allah bilir. Aleykum əssəlam, rəhmətullahi və bərəkətuhu və məğfirətuhu. Qardaş soruşur ki, Tədmuriyyə əqidəsi kimin kitabıdır? Fətəvə Tədmuriyyədir. Şeyxülislam İbn Teymiyyə rəhməhullahın kitabıdır. Əqidədən danışır. Ələxsus da ad və sifətlərin isbatı barədə danışır və həqiqətən də çox gözəl kitabdır və demək olar ki, kitab aşarilərə rəddiyədən ibarətdir. Düzün Allah bilir.